Azərbaycan həm etibarlı tərəfdaş, həm də böyük qaz potensialına malik olan ölkədir. Bunu Avropa İttifaqının enerji məsələləri üzrə komissarı Kadri Simpson, Bulgar Transgaz, Transgaz, Fiji Asset, EU Stream və Sokar arasında əməkdaşlığın təşviqi ilə bağlı anlaşma memorandumunun imzalanma mərasimində deyib. Bugün Bulgaristan, Macaristan, Rumuniya, Slovakiya və Azərbaycan arasında imzalanan anlaşma memorandumu Avropa İttifaqının təchizat təhlükəsizliyini əhəmiyyətli dərəcədə gücləndirmək potensialındadır. Azərbaycan Avropa İttifaqı üçün etibarlı tərəfdaş olduğunu sübut edib. Onun ehtiyatları bu qış bütünlükdə enerji təhlükəsizliyinin təminatında özünü doğrultdu. Bundan sonra da Xəzər dənizindən Mərkəzi Şərqi Asiyaya alternativ yollarla qazın gətirilməsi məsələsi inkişaf etdirilməlidir. Avropa Komissiyası enerjinin diversifikasiyası yolunda Azərbaycanla və üzv ölkələrlə əməkdaşlıq etməkdən məmnundur. Macaristanın Xarici İşlər və Ticaret Naziri Peter Siarto isə Mərkəzi Avropanın enerji təhlükəsizliyində Azərbaycanın oynadığı əhəmiyyətli rolu xüsusi vurğulayıb. Mərkəzi Avropada enerji diversifikasiyasından danışanda ən yaxşı, ən real və effektiv həll yolu Azərbaycan qazının idxalıdır. Buna şübhə ola bilməz. Biz bilirik ki, mənbə oradadır. İndi məsələ onun çatdırılma yoludur. Macaristan hökuməti həmrəylik halqasında üzərinə düşən öhdəlikləri yerinə yetirməyə hazırdır. Əgər həmrəylik halqası olmasa və Avropa maliyyə yardımı etməsə, Mərkəzi Avropa ölkələri Azərbaycandan kifayət qədər qaz ala bilməyəcək. Ona görə də mən Azərbaycan, Bolqarıstan, Rumuniya və Slovakiyadan olan dostlarımıza təşəkkür edirəm. Biz Mərkəzi Avropanın gələcək enerji təminatında Azərbaycan qazına etimad edirik. Slovakiyanın İqtisadiyyat Naziri Karel Hirman isə çıxışında Azərbaycanın enerji potensialı barədə kifayət qədər məlumatlı olduğunu və bu ehtiyatların Avropaya ötürülməsində yeni səhifə açıldığını bildirib. Mən neft və qaz mühəndisiyəm. Sovet İttifaqı dağılandan sonra Azərbaycanın neft istehsalı ilə bağlı yeni layihələrini xatırlayıram. Prezident Heydər Əliyevin simasında Bakıdan böyük miqdarda enerji istətdiyimiz yadıma gəlir. Hesab edirəm ki, bugün imzalanan memorandum Azərbaycanla neft-qaz sahəsində əməkdaşlıq baxımından yeni səhifə açır. Çünki Azərbaycan və Sokar bu sahədə mühüm və sınaqdan çıxmış uzun müddətli tərəfdaşlardır. İnanıram ki, növbəti 10 illiklərdə də biz qaz təchizatında əməkdaşlıq etməyə davam edəcəyik və Azərbaycanla birlikdə ölkələrimizin əməkdaşlığında yeni era yaradacağıq. Qeyd edək ki, Bolqarıstan, Macaristan, Rumuniya, Slovakiya və Azərbaycan arasında imzalanan anlaşma memorandumu Avropa İttifaqının enerji təhlükəsizliyi üçün böyük vədlər verir.